Daşı salmaq istəyəndə, məsələn, daş iridir, gəlib düşüb sidik axarına, oradan ya düşməlidir, ya da əməliyyətə getməlisən. Bəli. Bax, onda pivə kömək eləyir, nə mənada? Nəsə içirsən çoxlu, pivənin sürüşdürmə qabiliyyətinə görə. Aha. Bir yarım butulka pivə də içirsən, spirtli içki də içirsən və yaxud zeytun yağı ilə limon şirəsi dalbadal içirsən və vanna qəbul edirsən. Bax, onda düşə bilir daş, onda xeyirdir, sadəcə sürüşdürsün. Amma belə pivə qəbul etmək böyrəyə çox ziyandır, hər cəhətdən ziyandır. Bəli, daşları da təmizləmək mümkündür. Daşlar da cürbəcür. Birincisi daşları yenə, birincisi xırdalamaq lazımdır, ölçüsünü nəzərə almaq lazımdır. Hətta bəzi bitkilər var ki, həkimlər baxır ki, yazılıb bu böyrək daşına. Amma istəmirlər, bu tənbəllikdən olur. Tərkibi də yazılır bitki. O bitkinin hamısının tərkibini tək-tək, elə internetdə var, oxusalar, görərlər ki, bunun tərkibində olan bir bitki var, qatır quyruğu, bu yazılıb sidik qovucudur. Bunda da elə daşdır ki, sidik qovucu vermək olmaz, o gəlib kanala düşə bilər, sidik axarına düşə bilər. O, heç yazması olar. Nə olsun yazır, böyrək daşın əridir, biraz kiçik daşlar əridir. Çox gəlib mənə xəstələr. Həkimlər yazırlar bu dərmanı, o dərmanı gəlib düşüb axardadır, həkim deyib peşinə get, əməliyyat stolu hazırdır, çıx oradan eləsinlər. Amma gəliblər, mən məsələn bitkilərlə o daşı çıxarda bilmişəm, mümkün deyil çıxartmaq.